Çox hörmətli əziz seçicilər, sizə məlum olduğu kimi, qloballaşan dünyanın yeni dünya sistemində müasir və müstəqil Azərbaycanımız uğurla inkişaf etməkdədir. Danılmaz həqiqətdir ki, məhz bu inkişafın ana xəttində möhtərəm cənab prezidentimizin uğurlu və praqmatik dövlətçilik strategiyası dayanır. Əlbəttə, son dövrlərdə dövlətimizin idarəçilik sistemində həyata keçirilən kadr islahatları, xüsusilə də Azərbaycan Respublikası Milli Məclisinə 2020-ci il 9 fevral tarixdə növbədən kənar parlament seçkilərinin təyin edilməsi bütün bunların əyani göstəricisidir. Əziz seçicilər, yeni formalaşacaq qanunverici hakimiyyətimizdə millət vəkili statusunu qazanmağım üçün deyil, məhz siz əziz seçicilərimə millət vəkili olmağım üçün mənə səs verməyinizi sizdən xahiş edir. Hər birinizə əvvəlcədən dərin təşəkkürümü və minnətdarlığımı bildirirəm. Hörmətlə, Elmin Sadıqov, 80 saylı İmişli Beyləqan seçki dairəsindən deputatlığa qeydə alınmış namizəd. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Qoçcalar kənd sakinləri. Sizin hər birinizi bu təşkilat görüşdə salamlayır. Bir daha hər birinizə gəldiyinizə görə dərin təşəkkürümü və minnətdarlığımı bildirirəm. Əlbəttə, biz keçən dəfə görüşümüzdə Azərbaycan parlamentinə təkrar seçkilərin təyin edilməsi ilə bağlı müzakirə apardıq. Sizlərin düşüncələrinizi və mənim fikirlərimi burada ortaya qoyaraq bərabər bu məsələni müzakirə etdik. Artıq parlament seçkiləri yaxınlaşır. Demək olar ki, parlament seçkilərinin keçirilməsinə tam olaraq bir həftə qalıbdır. Parlament seçkilərinin keçirilməsi ərəfəsində çox hadisələr baş verir. Çox olaylar burada özünü göstərir. Bizim bununla məlumatımız var. Təbii ki, bir parlament namizədi kimi, Azərbaycan parlamentinə, qanunverici hakimiyyətinə təmsil olunmaq üçün namizəd kimi, biz də bununla təbii ki, səssiz, bundan xəbərsiz deyirik. Hadisələr cərəyan edir, insanlar arasında belə deyək, fikir ayrılığı yaranır. Bəzən görürsən ki, bu fikirlər insanların düşüncəsində artıq başqa mənfi aura formalaşdırır. Amma mən keçən dəfə çıxışını qeyd etdim, tək burada deyil, elə bütün kəndlərdə görüşlərimi qeyd etmişəm ki, bütün insanlar optimist olmalıdırlar. Bütün insanlar bilməlidirlər ki, bizim bir rəhbərimiz, möhtərəm cənab prezidentimiz var. Və onun idarəçiliyi əsasında biz öz işlərimizi həyata keçiririk. Baxmayaraq ki, burada müxtəlif insanlar müxtəlif vədlərlə, müxtəlif düşüncələrlə danışırlar. Hətta bəzən görürsən ki, mən bunu açıq deyəcəm, insanları qorxudurlar. Bu sarxanlı cəmatı, bulutlu cəmatı,
Boğçallar cəmatı məğrur cəmatdır. Cəsarətli cəmatdır. Bizim keçmişimiz var, özümüzün dəyərlərimiz var. Heç kim gəlib burada bizi hər hansısa bir təhlükə ilə, hər hansısa bir təhlükə ilə qorxuda bilməz. Mən bir gənc kimi, bu elin oğlu kimi mən sizə deyirəm bunu açıqca. Burada bəzən görür, eşidirəm. Deyirlər ki, müəyyən məsələlərdə müəyyən hadisələr baş verir və insanlar ondan qorxmağa başlayırlar. Biz qorxmalı deyilik. Ona görə ki, bizim möhtərəm cənab prezidentimiz var. Bizim güclü strategiyamız var. Bizi istəyən, həmişə bizim dağımız olan cənab prezidentimiz var. Və onunla da bərabər olan xalq var. Əgər belə bir xalq birliyi varsa, belə bir ölkə rəhbər varsa, onda mən elə hesab edirəm ki, digər insanların burada gəlib insanların fikirlərinə mənfi ağır yatmaqlarına əsas yoxdur. Azərbaycan Respublikası özünə məxsus qanunvericiliyi var, keçmişi var, dəyərləri var. Biz bu dəyərlərə sahib çıxmalıyıq. Yoxsa gəlib müəyyən insanların burada bizi qorxutmasına yox. Burada Sərqanlının başda olmaqla borçlarların, buluklunun bir birliyi var, həmbəliyi var. Mənə keçən dəfə bir çıxışını qeyd edim, mənə sual verildi ki, bəs nəyə görə Sərqanlı deyilsən, buluklu deyilsən? Mən dedim ki, mən buluklu borçlar demirəm. Mən ümumilikdə Sərqanlı, buluklu borçlar deyirəm. Çünki bu üç kənd keçmiş bir sovetliyi olubdur. Onlar, üzr istəyirəm, əgər bəlkə mən mikrofonu istifadə edəməyim, bəlkə səsim elə... Kesin de çıkışını qeyd elədim ki burada bizim nə Sərqanlı, nə Bulutlu, nə Borçlular deməli deyilik. Bizim bir birliyimiz var. Təhlükə cəmatı. Biz birlikdə mübarizə aparmalıyıq. Burada gəlib nədənsə çəkinməli deyilik. Mən bu yerə deyirəm. Mənim üçün fərqi yoxdur. Borçlular, Bulutlu və yaxud Sərqanlı. Mən bu böyük elin obanın oğluyam. Və ümumilikdə Azərbaycanın oğluyam. Mənim istəyim ondan ibarətdir ki, Azərbaycan xalqı inkişaf eləsin, Azərbaycan dövləti inkişaf eləsin. Təbii bu belədir. Amma biz gənclərin borcu ondan ibarətdir ki, bu dövlətin, bu vətənin, bu millətin qüvvətlənməsi və qüvvətlənməsi üçün əlimizdən gələn əsirgəməyək. Gəlib burada nəyə lazımdır? Artıq biz 2020-ci ildəyik. Elə bir dünyanın müasir sistemində yaşayırıq ki, burada gəlib müəyyən insanların fikir aparmaları bunlar təbii ki, bizim idarəçiliyimizə, xüsusilə də möhtərəm cənab prezidentimizin apardığı strategiya ziddir. Mən bunu həmişə deyirəm. Əgər kiminsə mənim bu fikirlərimə qarşı hər hansı bir iradı varsa, dəvət etsin, hər hansı bir gün təyin etsin, mən gəlim ona burada debat aparım. Bu insanların qarşısında, hətta biz böyük daha böyük kitlə toplaya bilərik ki, bu işə həyata keçirə bilərik. Bir daha təkrar edirəm ki, artıq Azərbaycan parlamentinə seçkilər yaxınlaşır, sayılı günlər qalıbdır. Biz öz seçimimizə sahib çıxmalıyıq, səsimizi verməliyik, bu parlamentdə iştirak etməliyik. Və nəhayəti ilə bizə layiq olan, bizi istəyən, hər zaman bizim yanımızda olan öz namizədimizi, öz parlamentarımızı dəstəkləməliyik. Bizim başqa yolumuz yoxdur. Mən buradan bugünə çıxıb edə bilərəm. Bəyəndirə bilərəm öz fəaliyyətimi. Mənim başqa sahədə də onsuz da fəaliyyət göstərməsi imkanlarım var. Amma mən nə üçün gəlmişəm bura? Ona görə gəlmişəm ki, mən bilirəm ki, Sərqanlı kimi, Bulutlu kimi, Borçlular kimi, ümumilikdə 80 saylı İmişli Beyləqan seçki idarəsindən daxil olan bütün bu kəndlərdə parlament səviyyəsində təmsil olan bir insanın həqiqətən işləməsinə ehtiyac var. Ürəkdən, səmimi qəlbdən öz xalqını, millətini, dövlətini, onun gələcəyini, inkişafını istəyən bir insanın işləməsinə ehtiyac var. Mən bu istəyi görüb bura gəlmişəm. Hər kəs gəlir burada, müəyyən insanlar toplayır. Separat qüvvələr işləyirlər. Yəni separat deyəndə bölücülük fəaliyyətinə məşğuldurlar. Bunlara yol vermək olmaz. Və xahiş edirəm ki, bu məsələlər bitsin. Artıq biz bundan sonra, bu günləri bilirsiniz, gənclər günüdür. Ulu öndərimiz zamanında bu gənclər günü də təbii ki, bizim tariximizə gətiribdir. Və biz çalışmalıyıq ki, biz gənclər çalışmalıyıq ki, siz ziyalılarla, əmlərlə, dayılarla bərabər bu elin, obanın, ümumilikdə Azərbaycanımızın, təkrar edirəm, qüvvətlənməsinin namını əlimizdən gələn əsirgəməyək. Bu bizim vətəndaşlıq borcumuzdur. Biz bunu bu gün etməsək, onda gələcəyimizi görə bilmərik. Azərbaycan xalqı tarixin ən ağır sınaqlarından çıxıbdır. Tariximizə baxdıqda orada Azərbaycan tarixinin nələr yaşadığını biz görürük. Hər zaman məğrurluğunla, cəsarətinlə, özünün igidliyinlə fərqlənən insanların köməklə məsul dövləti bu xalqı biz ayaqda saxlamışıq. Elə 90-cı illərdə Ulu öndərimizin hakimiyyətə yenidən qayıdışından sonra biz bunu bir daha gördük. Və buna görə də bir daha təkrar edirəm ki, bizim yolumuz birdir. Bizim yolumuz, idarəçiliyimiz sistemində əsas istiqamətimiz Ulu Öndər Heydərov strategiyasıdır və bu biz yolda
biz xalqla, cənab prezidentlə bərabər həmrəylik bu yol gedəcəyik. Və bu yolda gəlib kimsə parlament səviyyəsində, digər səviyyədə hər hansı bir orada fikir danışmağına heç bir onun hüquqi əsası yoxdur. Mən bunu deyirəm və bu sözümün arxasına dayanıram. Buradan bizim bu günlərin, bu cəhsə günündə bizim əsas görüşlərimizdən biri də Bərətəbə qəsəbəsi təşkil olunacaq. Mən burada olan insanlar da təklif edirəm, kim isə könüllü bizim kortecə qoşula bilər, biz Bərətəbədə olacaq, orada görüş keçirəcəyik. Ondan sonra da rayon mərkəzi gedəcəyik və orada Ulundərimizin büstünü ziyarət edəcəyik, orada bir görüş keçirib yenidən öz, belə deyək, elimiz obamıza qayıdacaq. Təbii orada bizim elimiz obamızda, amma evlərimizə qayıdacaq, bunu demək istəyirəm. Bir daha gəlişinə görə dəni təşəkkürümü bildirirəm və elə hesab edirəm ki, burada insanlar, burada müəyyən fikir yaradan, müəyyən əsassız, hüquqi əsası olmayan fikirlər yaradan insanlara qarşı olacaqlar. Onların heç bir hüquqi əsası yoxdur ki, bunları burada insanlar qorxusunlar, burada insanlar təhdid etsinlər. Buna mən bir Berlin, obanın oğlu kimi icazə vermərəm, onların qarşısına gələrəm və elə hesab edirəm ki, mənim xalqım, mənim elim obam da bu işdə mənlə həmrəylik olacaqlar. Mən buna inanıram, çünki bizim xalqımız, bizim elimiz obamız öz keçmişinlə, öz mədəniyyətinlə, öz dəyərlərinlə, öz cəsarətinliyinlə, igidliyinlə fərqlənən bir elə olub. Burada igidlərimiz olubdur. Belə igidləri olan Tarxanlını, Bulutlu, Boşçalıları gəlib heç kim qorxuda bilməz. Ən azından bu gündə bir gənc kimi mən sizin qabağınıza getməyə hazıram. Bilirəm ki, əmlər, dayılar da bu yolda mənə həmrəylik olmağa hazırdırlar. Bir daha gəlsin göndərin təşəkkür bildirirəm. Artıq bizim zamanımız azdır. Mən sizə yenə də təklif edirəm ki, təbii təklif əsasında kim istəyər bizlə Bərətəbə gedən yolda bizə bu kortejə qoşulsun və oradan da üzü rayona o istiqamətə gedəcəyik. Bizim qarşımızı heç kim kəsə bilməz. Çünki bizim yolumuz Azərbaycançılıq yoldur. Azərbaycançılıq məhkürəsinin getdiyi yoldur. Bu yoldan bizi heç kim və heç bir qüvvə döndərə bilməz. Mən bunu səmrihlə deyirəm. Və inana bilərsiniz ki, siz əgər məni parlament səviyyəsində təmsilçi olmağım üçün səsinizlə kömək etsəniz, mən də hər bir zaman bu elin oğlu kimi, fərqi yoxdur borçlarların, yox, bütünlükdə bu elin oğlu kimi sizin hər zaman xidmətinizdə hazır olacağımı əminliklə bildirmək istəyirəm. Bir daha təşəkkür edirəm. Çox sağ olun, çox var olun. Təşəkkür edirəm, çox sağ olun. Sağ olun. Bizim kortejimiz yola düşür. Kim istəyər? Sözü var, hörməti var ölkələrin arasında. Belə gözəl, belə zəngin var dünyanın arasında. Vətəninin məğrur güclü özü deyil, ilhamı var. Hoş günlərə gedən yolda bir əbədi bayram var. Sevinsin her bir ana. And içirem. Sevinsin her bir ana.
can elin, baldan şirin, ana dilin var qəlbimdə bir diləyim, yaşa var ol Azərbaycan. Nə gözəldir oban elin, baldan şirin, ana dilin var qəlbimdə bir diləyim, yaşa var ol Azərbaycan. Mən borcluyam sənə bir can, lazım olsa o da qurban. Bütün cahan sənə heyran, odlar yurdum Azərbaycan. Azərbaycan, qəlbimdə sən hər bir zaman. Azərbaycan, sənə qurban olsun bu can. Azərbaycan, ayrılar mı könül candan. Azərbaycan, yaşa yaşa Kocaman bir tarixsən, sən dahilər, ölkəsisən, sən igidlər, məskənisən, yaşa doğma Azərbaycan. Sən kocaman bir tarixsən, sən dahilər, ölkəsisən, sən igidlər, məskənisən, yaşa doğma Azərbaycan. Mən borcluyam sənə bir can, lazım olsa o da qurban. Bütün cahan sənə heyran, odlar yurdum Azərbaycan. Azərbaycan, qəlbimdə sən hər bir zaman. Azərbaycan, sənə qurban olsun bu can. Azərbaycan, ayrılar mı könül candan. Azərbaycan, yaşa yaşa Hörmətli sakinlər, əziz seçicilər,
Artıq biz Sərxanla görüş keçirdik və fürsətdən istifadə edib zamanımızı daha uğra xərcləmək üçün Bənitəpəyə gəldik. Doğrudur, bu görüşümüzü belə Gənclər gününə salınışıq və bizim bu görüşün təşkili üçün kifayət qədər zamanımız olmadı ki, insanların toplaşması üçün geniş məlumat verək. Amma biz artıq belə deyək, hesab edirəm ki, müəyyən insanların toplaşmasını əldə edə bildik və onlar artıq burada hazırdırlar, bizi çıxışımızı izləyirlər. Bugün bilirsiniz ki, Azərbaycan parlamentinə növbədən kənar seçkilərin təyin edilməsinə gedən bir yoldayıq. Artıq seçkilərin keçirilməsinə bir həftə qalır və Azərbaycan qanunverici hakimiyyətində yeni nümayəndəsini seçməyə hazırlaşır. Daha doğrusu nümayəndələrini və siz 80 saylı imişli beləqan seçki idarəsində olan vətəndaşlar öz namizədini, daha doğrusu deputatını seçim yolundadır. Artıq bir həftə qalıbdır. Doğrudur, bugün artıq 91-ci ildən Azərbaycan öz müstəqilliyini qazandıqdan sonra biz çox keçmə-keçili yollar keçdik. Azərbaycan ictimai-siyasi həyatında çox böyük dəyişiklər baş verdi. Və bir neçə dəfə bu böyük fəlakətlərlə ortaya çıxdı. Amma buna baxmayaraq, hamımıza məlum həqiqətdir ki, biz bütün bu çətinliklər əsrinə gələrək öz dövlətçiliyimizi möhkəmləndirdik, onu qoruyub saxlaya bildik. Təbii ki, bu dövlətçiliyin möhkəmləndirilməsində, onun tərəqqisinin əldə edilməsində siz vətəndaşlarının böyük rolu olubdur. Bu rolu təbii ki, qiymətləndirməmək olmaz. Və əlbəttə ki, bu inkişaf biz gənclərin üzərinə də böyük güc qoyur. Gələcək Azərbaycanımız təbii ki, biz gənclərin, belə deyək, necə və nəyi öyrənməyimizdən asılı olacaqdır. Elə bu gün plakatlarda gördüyümüz olan dərimiz Heydər Əliyev zamanında belə söyləmişdi. Azərbaycanın gələcəyi bugün gənclərimizə nəyi və necə öyrətməyimizdən asılı olacaqdır. Və bugünkü təsadüf deyildi ki, 2 fevral gənclər günü də məhz buna hesablanmışdır. Artıq illərdir ki, Azərbaycan gənclər gününü keçirdir və onu, belə deyək, Azərbaycanın gələcəyinin inkişafı üçün həmin gənclər hazırlayır. Və tanınmaz həqiqətdir ki, bu ilin iyun ayında möhtərəm cənab prezidentimiz Yüksəliş deyilən bir saytın yaradılması üçün sərəncam verdi və orada da gələcək Azərbaycanın inkişafı, dövlət idarəçiliyinin formalaşdırılması üçün yeni kadrların, yeni gənclərin hazırlanması məsələsi ortaya qoyuldu. Əgər xatirinizdədirsə, 2020-ci il gələcəyə baxış deyilən bir konsepsiya vardı. Hələ 2012-ci ildə mən onda universitetdə tələbə idim. Belə bir konsepsiya ilə sürülmüşdü. Və çoxları fikirləşirdilər ki, görəsən bu konsepsiya nədən ibarətdir? Bu konsepsiyanın əhəmiyyəti nədən ibarətdir? Amma illər keçdikdən sonra biz bildik ki, artıq bugün, 2020-ci il, Azərbaycan parlamentində, Azərbaycan Nazirlər Kabinetində həyata keçirilən dəyişikliklər məhz bu istiqamətə hesablanmışdı. Və bugün Azərbaycanda, Azərbaycanın ictimai siyasət həyatında aparılan dəyişikliklər, xüsusilə kadr islahatları məhz Azərbaycanın gələcəyi, ölkənin həyatının inkişafı üçün həyata keçirilir. Və möhtərəm cənab prezidentimiz də bu istiqamətdə çox mühüm addımlar atır. Azərbaycan parlamentinə də növbədən kənar parlament seçkilərinin təyin edilməsi də bu istiqamətdədir. Doğrudur, bura müxtəlif namizədlərimiz gəlir, təbii ki, onların da haqqıdır. Azərbaycanın konstitusiyası var, Azərbaycan qanunvericiliyi var. Təbii ki, o qanunvericilikdən hüquqlardan istifadə edib hər kəsin namizəd olmaq haqqı var. Amma bir məsələni yaddan çıxarmaq lazım deyil ki, əgər namizəd olursansa, düşünmək lazımdır. Mən Azərbaycan parlamentində əgər deputat olmaq istəyim varsa, mən nələri bilməliyəm, mən xalqın üçün nələr etməliyəm və mən hansı potensialı malikəm? Çünki bilirsiniz, bugün həm ölkənin daxilində, həm xaricində Azərbaycanı təmsil etmək üçün xüsusi kadrların olmasına böyük ehtiyac vardır. Çünki biz artıq 2020-ci ildə yaşayırıq. Bugün artıq dünyanın elə bir zamanda yaşayırıq ki, artıq dövlətlər bir-birindən möhkəm şəkildə inteqrasiya edir. Azərbaycan Avropaya, dünya dövlətlərinə, istər MDB məkanına inteqrasiya edir və təbii ki, dünyada Azərbaycanın xarici siyasətini əlaqələrsiz, beynəlxalq münasibətlərsiz təsəvvür etmək mümkün deyildir. Hələ tarixi müəyyən dövrlərinə baxdıqda biz o zamankı dövrlərdə belə ölkələr arasında diplomatik əlaqələrin qurulması, istər dostluq prinsipi olsun, istər sülh məsələlərinin ortaya qoyulması, istərsə də iqtisadi sahələrdə görüşlərin keçirilməsi bu hər zaman həyata keçirilmişdir. Və bu gün də əlbəttə bir daha xatırladıram ki, 2020-ci il elə bir zamanda, elə bir dövrdə yaşayırıq ki, bu günü təbii ki, beynəlxalq əlaqəsiz diplomatiyası təsəvvür etmək mümkün deyildi. Və mənim də
sahəmin beynəlxalq münasibətlər olduğu üçün, xüsusilə ixtisasca politolog olduğum üçün hesab edirəm ki, bu sahədə müəyyən bir potensial malikəm və öz xalqıma xidmət eləyə bilərəm. Mən özüm haqqında gəl icazə vermək istəyirsinizsə, təbii ki, inanıram ki, verərsinizsə icazə ki, mən özüm barəmdə biraz danışım. Mən əslən Borçalılardanam. 1992-ci ildə Borçalılar kəndində doğulmuşam. 2009-cu ildə Bakı Dövlət Universitetinin Beynəlxalq Münasibətlər və İqtisadi Fakültəsinə daxil olmuşam. İxtisasım politologiyadır, yəni ixtisasca politologam. Daha sonra isə müxtəlif dövlətlərdə, xüsusilə Avropa dövlətlərində təhsilimi davam etdirmişəm və hər zaman Azərbaycançılığa, Azərbaycançılıq məkürəsinə sadiq olmuşam. Və danılmaz faktdır ki, 2012-ci ildən başlayaraq Ulu Öndərimiz Heydər Əliyevin eyni zamanda Türk cümiyyətinin qurulmasının və Türk cümiyyətinin lideri Mustafa Kemal Atatürk'ün ilkələri, yəni onun həyata keçirdiyi fəaliyyətlə bağlı işlərin icraçı rəhbəri olmuşam. 2015-ci ildə bilirsiniz, möhtərəm cənab prezidentimiz Azərbaycan dostluq, Türkiyə ilə dostluq və qardaşlıq münasibətlərinin inkişaf etdirilməsi baxımından tarixi Çanakkale zəfərinin Azərbaycanda, Azərbaycanın dövlət məsələlərinə keçirilməsi üçün sərəncam verdi. Və hətta xatirinizdədirsə, möhtərəm cənab prezidentimiz Ankara səfəri zamanı Yüksək Səviyyəli Əməkdaşlıq Şurasında qeyd etmişdir ki, mən bu tarixi zəfərin seçilməsinə görə Azərbaycan xalqı adından, öz adımdan çox minnətdaram və biz hər zaman bu məsələdə Türkiyənin yanında olacağıq. Və 2015-ci ildə Heydər Əliyev mərkəzində Azərbaycan-Türkiyə qardaşlığı Çanakkale 100 layihəsinin də müəllifi, moderatoru məhzlin qarşınızda olan mən Elmi Sadıqov olmuşam. Və son günlərdə isə artıq istər Azərbaycan televiziyasında, istər Türkiyə televiziyasında istimaiyyətə təqdim olunan Azərbaycan-Türkiyə hədəf 2023, yəni Ulu Öndərimiz Heydər Əliyevin Anadolu olmasının 100 illiyi və qardaş Türkiyə cümiyyətinin qurulmasının 100 illiyini əks etdirən Azərbaycan-Türkiyə hədəf 2023 layihəsinin ideya müəllifi və rəhbəriyəm. Və bu yaxınlarda həm Türkiyə parlamentində, həm Azərbaycan ictimaiyyətində bu məsələ işıqlandırıldı və çox sevindirici faktdır ki, bu da dövlət nümayəndələrimiz eyni zamanda ictimai nümayəndələr tərəfindən yüksək rəğbət və sevinclə qarşılandı. Nəyə görə biz bu yoldayıq? Ona görə ki, biz Azərbaycanı, Azərbaycançılıq məkürəsini çox sevirik. Biz istəyirik ki, bizim dövlətimiz, bizim vətənimiz qüdrətlənsin, inkişaf etsin. Bizim qarşımıza kimlərsə təhdidlər qoymasın. Biz Azərbaycanlıyıq və bizim qarşımızda böyük problemlər dayanır və biz cənab prezidentimizə çalışırıq ki, bu problemlərin həllini həyata keçirək, reallaşdıraq. Təbii ki, bunlar zamanla həyata keçiriləcəkdir. Artıq parlament seçkilərində də təmsil olunan nümayəndələrimiz də, parlamentarilərimiz də bu istiqamətdə səfərbər olmalıdırlar. Onların da işi məhz bu istiqamətdə olmalıdır. Və gəlin bir fikirdən yaylaq ki, biz səs versək də, verməsək də bu söhbət artıq yoxdur. Bunları artıq düşünmək lazım deyil. Artıq zamanla Azərbaycan qanunvericiliyi, Azərbaycan idarəçilik sistemi artıq çox yüksək bir sistemə gəlir. Təbii ki, sual verə bilərsiniz ki, nəyə görə bu zamanla olur? Çünki Azərbaycan, əgər fikir versək, yeni müasir bir dövlətdir. Əgər biz Avropa dövlətlərinə baxsaq, digər dövlətlərin tarixinə baxsaq, görərik ki, bizim müstəqilliyimizi qazandığımız dövrlə onların müqayisədə onlarda 200-300 il əvvəl başlamışdı. İstər Avropanın Fransasında, İngiltərəsində, yəni Böyük Britaniyada, Almaniyada və digər dövlətlərdə. Orada gedən siyasi proseslər və illərlə keçdikdən sonra olan bu proseslər. Amma biz Azərbaycana baxanda görürük ki, biz bu məsələləri ölkənin ictimai siyasi həyatında, sosial iqtisadi mühitində çox qısa bir zamanda həyata keçirə bildik. Əlbəttə bu işin həyata keçirilməsində möhtərəm cənab prezidentimizin uzaq görən siyasəti, onun dövlətçilik məharəti təbii ki öndə dayanır və bu inkişafı o formalaşdırır. Mən məsələ ilə bağlı, təbii ki özümlə bağlı, Azərbaycan parlament keçirilən seçki ilə bağlı məlumat verə bildim, hesab edirəm ki, qısa da olsa çatdıra bildim fikirlərimi. Mən Bərətəpə cəmaatını özümü tutub, əgər sual varsa, verə bilərlər, mən bir Azərbaycan gənci kimi, bir parlament təmsil olunan və təmsil olunmaq istəyində olan bir gənc kimi sizə təklif edəm. Elə sual var mı? Mənə sual uzanmasın. Buyurun. Neçə yaşım var? Mənim artıq 28 yaşım var. 28 yaşında Bərətəpəyə gəlmişsən? Əlbəttə gəlmişəm. Niyə gəlməmişəm? Mən borçlu olurum ya. Yalan danışma. Yalan danışma, mən həqiqəti danışıram. Sən yalan danışma. Siz hardan bilirsiniz ki, mən gəlməmişəm? Siz hardan bilirsiniz ki, mən gəlməmişəm? Mən buradanım, buradan adam olmuşam. Qarabağın Allah beni bayrağı götürürsün. Bayrağı çıpaq, Azərbaycan xalqının yolunu çəkdir, ışığını çəkdir, suyunu çəkdir. Sonra bilək ki,
Bəli. Qalda qulluq edir. İndi icazə verin mən cavablandırım, olar mı? Olar mı? İndi olar mı? Mən bir 3 dəqiqə icazə verin. Deməli belə. Problem ondan ibarətdir ki, əziz sakinlər, əziz vətəndaşlar, problem ondan ibarətdir ki, bizim Azərbaycan qanunverici hakimiyyət təmsil olan nümayəndələrin bax bizim əvvəl gəlməsi, burada insanları aldatması, yalan vədlər verməsi bu gün də təbii ki, dayının bax bu şəkildə danışmasına rəvac verir. Dayı haqlıdır. Dayının məni günahlandırmasına görə mən dayı heç nə deyə bilmərəm. Dayı sağ ol, bunları görə. Mən haqlıyam nəyə görə? Təbii. Cengiz Qanizadəyə 650 kamat bal topladı. Alverçinin biridir. İndi də gedib günah mallardan nə günah düşdü. Buranın, buranın çeçisi var. Təbii. Muradov. Razi Muradovdu. Atası da, atası da zəhmət keçdi. Ən kətib ailədir. Vicdanını qeyrətdir. Cəmaatdan o səs verir. Asaqqal, bizim də vicdanımız da var, qeyrətimiz də mən var. Mən demirəm, yox. Üzr istəyirəm. Bilmərəm. Üzr istəyirəm. Bir icazə verin danışaq. Olar mı? Bəli. Mən gəlmişəm, Azərbaycan qanunvericiliyi var və mənim haqqımdır ki, mən gəlim bura danışım. Doğrudur mu? Mərkəz seçki komissiyası məni təsdiq eləyibdir. Mən yeni 28 yaşıma təzə keçmişəm. Və mən heç bir belə deyə, xüsusi dövlət fəsadını çalışmamışam ki, məni günahlandırasınız. Mən indi fəaliyyətimə başlamışam. Mən Azərbaycanı dediyim kimi yüksək səviyyədə təmsil etmişəm. Mən Azərbaycanın tarixini, Azərbaycan mədəniyyətini, Azərbaycanın milli mənəvi dəyərlərini xaricdə təmsil edən, istər Fransada, istər belə deyək, Böyük Britaniyada, Türkiyə təmsil edən yegəncəm. Təbii ki, məni tanımırsınız. Və mən bura gəlmişəm, amma qonaq kimi gəlmişəm kimsə qapısına. Mən çünki dövlət vəsəsi olmamışam ki, nümayəndə kimi gəlin burada bir iş görüm. Mən bu gün Azərbaycan parlament təmsil olmaq üçün gəlmişəm bura ki, bundan sonra əgər mən seçilərəmsə, bəli, mən öz işimi doğru icra etməsəm, onda siz günahlandırarsınız, hətta məni lazım gəlsə, Azərbaycan parlamentində qova bilərsiniz. Bunu o zaman yeyə bilərsiniz. Amma bu gün mən sizin görüşünə gəlmişəm. Çingiz Qənizadə digərləri burada gəlib nə günah eləyibdir? O günaha görə mən cavab verməyəcəm. O onların öz günahıdır. Mən razı. İndi sən. Ali Sevidin sədri İskəndərov. Vertolyotdan gəlib qaban vururdu, on dənə gedirdi. Bura qranisə deyil. Bura bizim pamuk sahəsimizdir. 850 hektar yerimiz var. Hə. Asaqlar, mən onda üzr istəyirəm, heç dünyaya gəlməmişdim. Mən 92-ci ilə doğulmuşam, üzr istəyirəm. Gəl, nə? Buyurun. İndi gətirir, bizim heyvanlar qalıb asfaltın üstündə. Aha. Naxçıvandan biri gəlib burada, burada. Balıq şəbəkəsi açıb. Get onun hasarını yoxla gör. Onun hasarının uzunluğu nə qədərdir? İndi siz mənə bir dəqiqə olar. Bəli. Siz mənim arxana durun, mən Azərbaycan kəndiyim deyirəm. Durmursun, durmur, bu sizin işinizdir. Mən durmuram, kesin. Siz məni günahlandırırsınız, fikrimi deməyə qoymursunuz. Deyirsiniz, razı Muradov. Hələ bu seçildi vaxtı. Mən də deyirəm ki, bizim... Qonaq gəlir. Qonaq gəlir. Qonaq gəlir. Siz gəlmişsiniz. Fikrin soyulucu belədir. Aşı, tam kəsələndən İngiliz deyirdi ki, Səhrən Təbə cəmatı bal yiyəcək. O Singiz Qanizadənin günahıdır, mənim günahım deyil. Niyə? Ali Sovetən. Sizin də rəqiq gücü istəyirəm. Mən dəşkənin rəqiq müqəndirəm. Dəstəkliyim, mən sizə hələ deyirəm. Rəqiq müqəndirəm, müqəndirəm dəstəkliyidir. Siz onu dəstəkliyirsiniz, bəs mənim yanına niyə gəlir? Siz onu dəstəkliyirsiniz. Səhəli, Sağ olun, təşəkkür edirəm. Yenə deyirəm, Asaqqala böyük hörmətim var. Mənim borcumdur ki, Elmalı kimi, Azərbaycanlı vətəndaşı kimi, mənim borcumdur ki, bütün insanların istər mənə qarşı iradlarına, mənə qarşı belə deyək, ola bilsin ki, kimsə nəsə iş görübdür, burada iş görməyibdir. Onun təbii ki, bu günləri mükümməndədir ki, mən bugün gələndə, bəli, mənə qarşı da belə fikirlər söylənilə bilər. Xahiş edirəm ki, mən hələ iş görmədən, əgər hər hansı bir bura gəlmişəm, yenə deyirəm, mən bura gələndə qonaq kimi gəlmişəm, getmişəm, yenə deyirəm, mən burada icra hakimiyyətində, nə qanunverici hakimiyyətin yerli nümayəndəsi təmsil olmamışam ki, məni günahlandırırsınız ki, niyə gəlməmişəm bura? Mən amma belə baxanda Azərbaycanımızı qarış-qarış gəzən bir Azərbaycan oğluyam. Olar mı məni dinləyəsiniz, Asaqqal? Hər bir vətəndaşın olar mı? Qurban sənə. Buyurun. Gözəl bir insansan, gözəl, tamamsan, gözəl.
gələcəyin var sənin, bizim hamımız sənə görməsin olmaz. Bu sözündə başqa şey də var. Qıraqdan biraz təhri oldu. Hər bir şeydə sənə borcundur. Yəni, bizdə gələcəyi, yəni, sizdə deyəm, gələcək insanın, mən indi artıq addım atma başlayıram ki, siz də ziyalılara haqqa dəstək olmaz. Bugün olsun da. Sizin işiniz dəstək olmaqdır. Pardon, olsa hamısı Allah'dan razı gedirlər. Siz özür istəyirəm, Muradovu dəstəkləyə bilərsiniz. Başqa dəstək, bu sizin seçiminizdir. Mən demirəm ki, dəstəkləyəm. Bəli. Vab, yaxşı dəstəkləyir. Ama mənə dinləyir. Yəni, mən demirəm ki, mən yeganə namizədəm ki, demirəm ki, kimsə dəstəkləməyin. Əlbəttə. Kim kimə istəyir səsləyir? Təbii ki. Təbii ki. Əgər yaxşı bir şey olsa, hörmətlə qaralaqda torlarımızı almazlar. Həm də satırım. Təbii ki. Və sən yoxdur. İndi heç gəl, heç kəsə inanmır. Qonun sən, sən buna indi olmuşsun. Mən indirəm, mənim aflarımla böyük hörmətim var. Bugün nədir? Belə bir zaman olsun. Sən yaxşına... İcazə verəsən bu danışa da fikrini söyləyəm. Nə olar ki? İcazə verəm fikrini söyləyəm. Onda sən qırmızın müdaxil edirsən ki. İcazə verin, üzr istəyirəm. İcazə verin, mən fikrimi yekunlaşdırım. Bir azərbaycanlıyıq. Bizim işimiz, bizim keçmişimiz var, dəyərlərimiz var. Biz təbii ki, biz bir-birimizə hörmət etməyi bacaran xalqıq. Mən elə hesab edirəm ki, böyüklərin, ağsaqqallar da bizim həmişə, necə ki, biz bir gənc olaraq həmişə böyüklərə hörmət ilə yanaşmışıq. Böyüklər də, ağsaqqallar da təbii ki, bizi dinləyib, onlar da fəxr etməlidir ki, onların qarşısında ingilis dilini, rus dilini, almanca, fransızca, türkcə danışa bilən Elmin Sadıqov var. Mən çalışmışam, bu illərdə bura gəlməmişəm. Bəlkə də 3 dəfə gəlmişəm, 5 dəfə gəlmişəm. Amma mən bu illərdə çalışmışam, bu dilləri öyrənim, dünya səsini öyrənim ki, Azərbaycanımızı təmsil edə bilim. Başqalar kim gəlib, burada hakimiyyətdə olub, xalqın haqqına girməmişəm. Mən bu günlərim gəlmişəm ki, xalqıma xidmət edeyim. Amma bu gün gəlməmişəm ki, xalq mənim qarşımda hər hansı bir irad bildirsin. Məni, ola bilsin ki, məni küstürə biləsin, mən çıxıb gedə bilərəm. Mənim başqa yerə çalışa bilərəm. Mən bu gün Azərbaycan Türkiyə tarixçilərinin dostluq əməkdaşlıq alyansının icraçı direktoruyam. Mənə cənab prezident də dəstək verir. Rəhbərlik də dəstək verir, digər insanlar dəstək verir, mənə Türkiyə cənab Rəcəb Tayyib Ərdoğan da bizim bu işin də dəstək verir. Mənim işim Azərbaycanın inkişafıdır, mənim işim xalqın yanında olmaqdır və cənab prezidentimizin bu kadr islahatına dəstək verməkdir. Sizə kim seçərsiniz, o sizin öz işinizdir, o sizin seçiminizdir. Buna kimsə qarışmalı, mənim də işim onun ibarətdir ki, kimsə gəlib burada kiməsə təzyiq təhdid eləsin. Onda mən onun qarşısına gedəcəm bir, bu elin oğlu kimi, boşçular uzaq deyil. Boşçalar Bərəntəpə yaxın elə obadır. Biz uzaq deyilik, mən yad oğlu deyiləm, aqsaqqal. Mən də sizin, belə deyək, siz də mənim əmim dayımsınız. Biz də yaxın insanlarsınız. Və mən elə hesab edirəm ki, siz kimi aqsaqqallar, əmlər dayılar fəxr edir ki, onların qarşısında bütün bu suallara cavab verə biləcək, cavablandırmaq iqtidarında olacaq və bir gənc dayanıbdır. Mən bütün bura gələn insanlara bir daha dərin təşəkkürümü bildirirəm. Sağ olun, gələn ayaqlarınız var olsun. Həmişə Azərbaycan deyək. Var ki, gəlmişsin, çox sağ olun, təşəkkür edirəm, sağ olun, sağ olun. Buradan üzr istəyirəm, biz ulu öndərimizin bugün gənclər günüdür, mən fikrimi tam deyə bilmədim. Buradan bayraqlarla, Azərbaycanın vaxt dediyiniz bu fəxri bayraqla ulu öndərimizin büstü üstünə ziyarətə gidik. Kim istəyər bizdən bu yolda olsun, mən hamını təklif edirəm, bu yol səsləyirəm. Getdik, sağ olun. Elmi. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, qeyrətim sən vətənim. Sən namusum, qeyrətim sən vətənim. Vətəni adını tut uca, qürur ilə söylə vətənim var. Hər bir qarış torpaq nurlu ocaq, İgid oğul vətəni qoruyar. Uğrunda ölən varsa vətən var. Vətən anadır biz övladıyıq. Vətənə layiq olsaq var olar. Çünki biz bu vətənin adıyıq. Azərbaycan, odlar yurdum mənim. Sən namusun, heyrətim sən vətənim. Azərbaycan, odlar yurdum mənim. Sən namusun, heyrətim sən vətənim.
oğluyam. Vətən mənim canım varlığımdır. Mən əbədi vətənə bağlıyam. Vətən alın yazım həyatımdır. Uğrunda ölən varsa vətən var. Vətən anadır biz övladıyıq. Vətənə layiq olsaq var olar. Çünki biz bu vətənin adıyıq. Azərbaycan, odlar yurdun mənim. Sən namusun, heyrətin sən vətənim. Azərbaycan, odlar yurdun mənim. Sən namusun, heyrətin sən vətənim. Sən namusun, heyrətin sən vətənim. Kən silinər, zəfərlə yürüş edərik biz. Bu torpağı qoruyan sevilər. Zirvədə olacaq millətimiz. Uğrunda ölən varsa vətən var. Vətən anadır biz övladıyıq. Vətənə layiq olsaq var olar. Çünki biz bu vətənin adıyıq. Azərbaycan, odlar yurdun mənim. Sən namusun, heyrətin sən vətənim. Azərbaycan, odlar yurdun mənim. Sən namusun, heyrətin sən vətənim. Sən namusun, heyrətin sən vətənim. Azərbaycan, odlar yurdun mənim. Sən namusun, heyrətin sən vətənim. Azərbaycan, odlar yurdun mənim. Sən namusun, heyrətin sən vətənim. Sən namusun, heyrətin sən vətənim. Haldır ki, mən
2 fevral tarixi, artıq 2020-ci il. Azərbaycanda Gənclər Günü qeyd olunur. Bu tarix əlbəttə ki, artıq illərdir ki, Azərbaycanda Gənclər Günü kimi qeyd olunur. Və təbii ki, əsası Ulu Öndərimiz tərəfindən qoyulan bu gün bizim tariximizdə artıq yaşanır və davam edir. Mən çox sevinirəm ki, məhz bu tarixin seçilməsi və bugün davam etdirilməsində bizlərlə bərabər bizim yaşlı nəsil nümayəndələri, orta nəsil nümayəndələr də iştirak edirlər. Bu onu göstərir ki, gənclərə dəstək tək gənclərin özləri deyil. Ağsaqqallar, əmlər, daylar da onlarla bu məsələdə bir yerdədirlər. Mən İmişli rayonunun Qoçalar kəndində olmuş bir Azərbaycan gənci kimi məhz bugün öz kəndimin sakinləri ilə, vətəndaşları ilə bu yola çıxmışıq. Bu yol əlbəttə ki, bizim üçün böyük bir yoldur, böyük bir tarixi yoldur. Hansı ki, bugün möhtərəm cənab prezidentimiz məhz bu istiqamətdə, Azərbaycan dövlətçiliyinin inkişafı istiqamətində, Azərbaycanın ictimai, siyasi, sosial, iqtisadi mühitinin yaxşılaşdırılması istiqamətində mühüm addımlar atır. Və əlbəttə ki, biz gənclər də bu məsələlərdə möhtərəm cənab prezidentimizə dəstək olmaq lazımdır. Və elə etmək lazımdır ki, tək biz məmnun olmayaq. Bizim gördüyümüz işlərdən də cənab prezidentimiz də məmnun olsun. Ölkə rəhbərliyimiz də məmnun olsun ki, biz hansı istiqamətdə bugün biz işlər həyata keçiririk. Bugün mən Azərbaycan parlamentinə namizədəm. Və bugün 2 fevral Gənclər günü keçirdiyim görüşlərdə yüksək coşqunun, auditoriyanın olduğunu görəndə əlbəttə mən bu hadisədən böyük məmnun hisslər keçirirəm. Bu bizləri ruhlandırır və bizlərə əsas verir ki, bu istiqamətdə möhtərəm cənab prezidentimizə dəstək olaq və bu istiqamətdə addımlayaq. 2 fevral günü elə bir gündür ki, burada bütün rayonlarda dövlət strukturları bu işləri həyata keçirir. Amma bugün burada xüsusi əlamətlər hadisə nəyinlə ibarətdir? Ondan ibarətdir ki, bugün sadə kənd sakinləri, vətəndaşlar, bunları biz gənclərlə bir yerdə qeyd edirlər. Yəni hər hansısa bir dövlət strukturunun, hər hansısa bir icra aparatının nümayəndələrinin dəstəyi ilə, onların göstərişi ilə deyil, məhz öz istəkləri ilə insanlar bugün bura toplaşıblar. Və bugün xüsusilə burada Qoçalılar kəndindən, Sarxanlı kəndindən olan insanlar, Orusu kəndindən olan insanlar və onların bizlərlə birliyi təbii ki, bu hadisəni daha da əlamətlər eləyir. Və onu deməyə əsas verir ki, məhz bu kimi kəndlərin timsalında bütün imişli, eyni zamanda mənim təmsil etdiyim dairənin Beyləqan ərazisi də bu istiqamətdə bizlərlə həmrəydir. Və mən çıxışlarında qeyd etdim ki, bizim yolumuz birdir, bizim istiqamətimiz birdir. Baxmayaraq ki, müəyyən məsələlərdə namizədlər, müəyyən fikirlər ilə sürürlər. Amma bizim bir istəyimiz var. Dövlətçiliyimizin inkişafı, Azərbaycanın qüdrətlənməsi və bu işdə möhtərəm cənab prezidentimizə dəstək olmaq. Mən elə hesab edirəm ki, bugün əgər mənim kəndim, yaxınlarım bu işdə mənə həmrəydirsə, bu o deməkdir ki, biz bərabər bu yolda Azərbaycanımızın çəkilənməsi yolunda böyük addımlar ata bilərik. Əlbəttə bu istiqamətə böyük addımlar atılır, işlər həyata keçirilir. Amma yaxşı olar ki, bu sahədə cənab prezidentə dəstək olmaq üçün tək elə dövlət strukturları nümayəndələr deyil, eyni zamanda kənd sakinləri də bu işə dəstək olsunlar. Bəlkə də bu günlərim Azərbaycanın yeganə rayonlarından biridir ki və yeganə kəndlərindən biridirlər ki, bu dediyim adın çəkib kəndlər Ulu Öndərimizin üstü qarşısında o gənclər günə toplaşıb gənclərlə həmrəydilər. Bu gözəl bir əlamətdir, hadisədir. Bunu qiymətləndirmək lazımdır. Bunu təbii ki, hesab edirəm ki, müəyyən sosial şəbəkələrlə biz ictimai çatdıracağıq və bu məsələ işıqlandırılacaq. Qoy bir nümunə olsun. Qoy bir yol olsun ki, bir nümunə olsun ki, belə gündə tək dövlət nümayəndələrimiz deyil, eyni zamanda bizi kimi gənclərlə bərabər kənd sakinlərinin, vətəndaşlarımız da iştirak etsin. Onlar da bu işdə bizə həmrəy olsunlar. Bu əlbəttə birliyimizin, bizim həmrəyliyimizin göstəricisidir. Nə qədər ki biz birik, biz həmrəyik, o zaman heç bir güc, heç bir qüvvə bizi yıxa bilməz. Bunu hər zaman çıxışlarında Ulu Öndərimiz də qeyd etmişdi. Və mən bu gün çıxışına qeyd etdim və bir daha təkrar etmək istəyirəm ki, Ulu Öndər gənclərlə bağlı belə bir gözəl kəlamı demişdir. Azərbaycanın gələcəyi gənclərimizə nəyi və necə öyrətməyimizdən asılı olacaqdır. Mən elə hesab edirəm ki, bugünkü Azərbaycan dövlətçiliyində, Azərbaycan dövlətçiliyinin idarə olunmasında
həyata keçirən strategiya məhz bu istiqamətdə öz üçün həyata keçirir. Və biz əminliklə deyə bilərik ki, Azərbaycanın gələcəyi parlaqdır. Azərbaycanın gələcəyi daha da intibahla çəklənəcək bir dönəmə çıxacaqdır. Və biz bir yerdə vətəndaşlarla bir yerdə, sadə vətəndaşlarımızla, istər dövlət nümayəndəmizlə bir yerdə fərqi yoxdur. Bütün azərbaycanlılar bir yerdə bu yolda birgə olacaq. Mən buna inanıram və bir daha sizin hər birinizə gəldiyinizə görə dərin təşəkkürümü bildirirəm. Bu günlərin bəlkə də bizim kəndimizdən, digər kəndlərdən, yeganə günlərdən biridir ki, insanlar bu gün həmrəylik nümayiş etdirdilər. Qoy Azərbaycan ictimaiyyəti, qoy rəhbərimiz də bilsin ki, bəli, bizim el-obamız, bizim kəndimiz, kəndlərimiz, möhtərəm cənab prezidentimizin atdığı bu addımlara həmrəydilər, dəstəkdilər və bizi heç kim bu yoldan çəkindirə bilməz. Mən bir daha gəlişinə görə hər birinə dərin təşəkkürü bildirirəm. İnanıram ki, bizim bu istiqamətdə atdığımız addımlarda biz vətəndaşlar həmişə birgə olacağıq. Təşəkkür edirəm. Çox sağ olun. Əgər fikirləri olan varsa, əmlərdən, dairələrdən buyura bilərlər. Varmı belə bir fikir? Şurada, belə deyək, nüansla ola bilər ki, səsləndirilsin. Və bu görüşümüzü biz bugün yekunlaşdıraq. Çünki belə bir gündə, əlamətlər gündə zaman ayırdıq. Bu zaman, ayırdığımız bu zaman bizim Azərbaycançılığımız üçündür, bizim birliyimiz üçündür. Çünki vətəndaşlar birgə olanda, vətəndaşlar sözlərini bir yerə gətirəndə, onda dövlət də qüdrətlənir. Onda rəhbərlik də bu işdən məmnun olur. Mən hesab edirəm ki, bu qüdrətlənməni, bu inkişafı biz daima davam etdirəcəyik. Və mən də bir Azərbaycan gənci kimi söz verirəm ki, bu istiqamətdə tək el-obamı deyil, digər ərazilərin də sakinlərini bütünlükdə, bütün azərbaycanlılarla bərabər bu işdə işlərimizə, addımlarına sahib olmağa müvəffəq olacağıq. Bu yolda addımlarımızı daha da möhkəmləndirəcəyik və işlərimizi daha uğurlu istiqamətə atacağıq. Bir daha dərin təşəkkür bildirirəm. Çox sağ olun, var olun ki, gəlmişsiniz. Təşəkkür edirəm, çox sağ olun. Sağ olun. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, qeyrətim sən vətənim. Sən namusum, qeyrətim sən vətənim. Vətəni, adını tut uca, qürur ilə söylə.